Salam sağlar. Bu gün mənim bacım nağıl danacaq. Keçinin oyunu. Biri var idi, biri yox idi. Bir kənddə bir-biri ilə dost olan bir keçisi, bir qoyun, bir də inək var idi. Bu kəndin cəmaatı hər il yay gələndə heyvanlarını da götürüb yaylağa çıxar, payızın ortasında da kəndə qayıdardılar. Payız günündə kənd cəmaati yaylaqdan kəndə köçməyi qərar alır. Elə həmin gün bu üç dörd öz sürülərindən xeyli uzaqlaşmışdılar ki, kəndlilərin nə vaxt sürülərlə bərabər yaylaqdan çıxdıqlarında xəbərləri belə olmayıb. Yalnız qaydanda bunu görən inək ağlamağa başlayır. İndi ya qurd, ya da ayı gəlib bizi yeyəcək. Keçə. Hə, heç qorxmayın. Bizə heç kim he, heç nə də edə bilməz. Qoyun, axı qurdun it dişləri var, ayı bizdən güclüdür, türkü ağıllıdır. Biz onlara qarşı nə edə bilərik? Keçə. İs də ağıllı yəq dedi. Əvvəlcə özümüzə ayı, qurd, tülkü dərsi tapaq, sonra sığınacaq axtaraq. Bu üç dost qərara gəldilər ki, keçinə etsə, o birilləri də onu etsinlər. Gəldilər, dolaştılar. Axırda inək, ayı, keçə, qurd, qoyun da tülkü dərsi tapıb ona büründü. Dostlar xeyil yol gedəndən sonra qarşılarına bir mağara çıxdı. Qapını açıb içəri girdilər. İçəridə bir ayı, bir tülkü, bir də qurd var idi. Onlar gələnləri görüb çox sevinirlər. Ayı, tülkü qardaş, gət mənə bir odun gətir. dedi. Odunu alıb saz kimi sinəsinə basıb ıh, oxumağa başladı. Çınqır sazım, dınqır sazım, bir inək yemişdim, biri də gəldi. Qurt odunu aydan aldı. Çınqır sazım, dınqır sazım, bir keçi yemişdim. Birdə ayağı ilə gəldi. Sonra da tülkü odunu alıb, çınqır sazım, dınqır sazım, bir qoyun yemişdim, biri də öz xoşu ilə gəldi. Ayə qurd və tülkü bu mahnını oxuduqdan sonra ha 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 deyə güldülər. Keçi də həmin vaxt qoyuna söylədi ki, gedib ona bir odun gətirsin. Odunu alıb oxumağa başladı. Cınqır sazım, dınqır sazım. Bir qurt yedim, dərisini qürüdüm. İndi də birini yeyəcəyəm. Odunu yenə uzatdı. İnək fitiz odunu alıb, çınqır sazım, dınqır sazım bir ayı yedim, dərisini, dərisini büründüm. Birini də yeyərəm. İnək də odunu qoyuna verdi. Qoyun oxnısını oxudu. Çınqır sazım, dınqır sazım bir tülkü yedim, dərisini geyindim. Bir tülkü də yeyərəm. Ayı, tülkü və qurd onların söylərin deyildən qorxu qaçdılar. Keçikir asdan onları aldatdığımızı anlayıb geri dönəcəklər. Onlar dönmədən gəlin qaçaq dedi. Qaçdılar, qaçdılar, qaşlarına bir qaya çıxdı. Qayanın üstünə dırmandılar. Onlar qayanın üstündə dayansınlar, görək dayansınlar görək tülkü ayı və qurt oradadır. Onlar bir xeyli qaçmışdılar ki, tülkü dedi. Qoyun, keçi və inək yeyə bilərik. Amma onlar ətimidiki biz yeyə biləsinlər? Biz yeyə biləsinlər. Biz aldatdılar. Fikirləşib dərhal geri qayıtdılar. Mahabharata onları tapdılar. Gəldilər, dolaşdılar, inək, qoyun və keçinin yatdığı qayanın diblə gəlib çıxdılar. Ayı başını qaldırıb in inəyə baxmağa başladı. İnək necə qorxutsan, ayağı ayağı sürüşür. Təpadan aşağı yuvarlandı. Onun yıxıldığını görən keçil səsləni. İnək qardaş, sən yemək istədiyinin ayanın, aya, bə, ayını, ayını, ayını bəktür. Bəc bəktür. Bizə indi qurdlar tülkünü tutacaq. Bu sözləri eşidən ayı, qurt və tülkü Çox qorxdular, qaçmağa başladılar. İnek, qoyun və keçi yollarına davam etdilər və sağ-salamat doğma kəndlərinə yetişdilər. Yine də beləcə ağıl gücə qalib gəldilər. Sağ olun.